Hər vaxtınız xeyir olsun. İstənilən ölümə dözmək əlbəttə olar. Ta ki, bu övlad ölümünə gəlib çıxana qədər. Nəyə görə belə ağır və çətin məqamdan başladım? Çünki övladlarımızı ən ağır məqamlarda yaşadan uşaq cərrahlarımızdır. Və məhz onların sayəsində övladlarımızı bir dəfəlik, bir də heç vaxt görməmək, onlardan bir də heç vaxt sevgi və sevinç duymamaq hissi bizə qayıdır. Məhz onların sayəsində biz rahat oluruq ki, nəhayət ki, yer kürəsində, yer üzündə elə sehirli əllər və zehinlər var ki, övladlarımıza hansısa xəstəliklərin qurbanı olmağa icazə vermirlər. Yenidən STV-nin xüsusi buraxılışında çox maraqlı bir qonağımız var və hər zaman dediyim kimi Azərbaycan səhiyyə tarixini yazanlarla sizi hər zaman görüşdürməyə davam edirik. Xoş gəlmişsiniz, professor. Təqdim edeyim qonağımızı. Əlbəttə ki, təqdimata o qədər də ehtiyacı yoxdur, amma bilməyənlər də tanısın. Endoskopik cərrah, tibb elmləri doktoru, professor, Azərbaycan Tibb Universitetinin Uşaq Cərrahı kafedrasının müdiri, Azərbaycan Uşaq Cərrahları Assosiasiyasının sədri, əməkdar həkim, professor Ramiz Poluxov. Bir daha xoş gəlmişsiniz, professor. Çox sağ olun. Qonaqlarımdan ilkin olaraq soruşmaq istəyirəm ki, Tibb Universitetində bu qədər çox sahə varkən, nəyə görə məhz bir ixtisası seçirsiniz və məhz Ramiz həkimin uşaq cərrahı olmağını seçməyinin səbəbi o maraqlı tarixi nədən ibarətdir? Ümumiyyətlə, sizi mən salamlayıram, bu ağır işdə sizə uğurlar arzulayıram. Doğrudan gözəl bir missiya başlamışsınız, bu çox gözəl bir təşəbbüsdür. Ümumiyyətlə, bilirsiniz, uşaq müqəddəsdir. Bəli. Uşaq müqəddəsi var, məsum varlıqdır. Uşaqlar yalanı bilmir. Hər şey həqiqətdir. Mən elə uşaq vaxtından elə ümumiyyətlə həkim olmaq arzusundaydım. Çünki bizim ailəmizdə nəsildə həkimlər var idi və onların yanında böyümüşəm. Və sonradan da universitet illərində gördüm ki, daha dərin sahə elə məhz uşaq sahəsidir. Çünki məsələn təkcə uşaq cərrahiyyəsini götürürəm, böyük cərrahiyyələrlə müqayisədə. Bizdə ən azı 150-dən çox qüsur var ki, gündəlik rast gəldiyimiz, o digər sahələrdə yoxdur. Cərrah xəstələr necə böyüklərdə var, eləcə də uşaq cərrahiyyəsində var. Ona görə bu həm ağır olmaqla yanaşı, bu çox müqəddəs sənətdir. Professor, məsələn, böyük cərrahlarda ürək cərrahı başqa olur, mədə bağırsaq cərrahı tutalım başqa olur. Amma uşaq əgər hansısa daxili orqanında zədə varsa, cərrahi müdaxilə tələb olunursa, siz hamısını bilməlisiniz, doğrumu anlayıram. Bəli, ümumiyyətlə uşaq cərrahiyyəsi bir nəfər bizim, mən indi yumor xarakterli olsa deyəcəm, bir nəfər bizim cavanlardan birinə təklif eləyiblər, hələ ümumi cərrahlardan ki, hələ yeni vaxtı ilə klinik açılan kimi, özəl klinikalar ki, gəlin sizi göndərək, uşaq cərrahı ilə üzrə ixtisaslaşın. O da fikirləşir, deyib ki, müəllim, məni ördək eləməyin. Biz o mənada deyib ki, yəni cərrahiyyəni tam örgənməmişəm. Yəni, yarımçıq ördək hər şeyi belə qəbul edirlər ki, hər şeydən bir az. Ördək, məsələn, balıq kimi üzmür, amma üzür. Ceyran kimi qaçmır, amma qaçır. Nə gözəlmişsən. Qartal kimi uçmur. Mən o sözdən sonra dedim, valla, sən bu sözü işlətmirsən, əslində elə uşaq cərrahı ilə ördək kimi olmalıdır. Bunu bir yumor kimi deyirəm, nə mənada? Çünki uşaq cərrahəsi elədir ki, uşaq cərrahəsində ayrı-ayrı sahələri bilməklə, bir istar istiqamətdə inkişaf eləmək mümkün deyil. Uşaq cərrahiyyəsi üzrə ixtisaslaşan şəxslər cərrahiyyənin bütün istiqamətlərini bilməlidir. Biz hələ təcili yardım xəstəxanasının vaxtında bilirik, o vaxtdan hələ biz hətta bir neyrə cərrahiyyədə bizdə idi ağır travmalarla, qarın boşluğun travmatoloji zədələnmələri, döş qafəsinin zədələnmələri, ətrafın zədələnmələri. Bunu uşaq cərrahı hamısını bilməlidir, inkişaf qüsurlarından başqa. Yeni doğmuşların cərrahiyyəsi tamam ayrıcə bir sahədir. 3 yaşa qədər uşaqların cərrahiyyəsinin tamam başqa xüsusiyyətləri var. 3 yaşdan yuxarı artıq yavaş-yavaş böyük cərrahiyyəsinə yaxınlaşır. Ona görə bu baxımdan uşaq cərrahı doğrudan da cərrahiyyənin bütün sahələrini bilməlidir. Bununla yanaşı neonatologiyanı yaxşı bilməyən neonatal cərrahı, yeni doğuşların cərrahı ömründə normal işləyə bilməz, o problemi bilməlidir. Pediatriyanı gözəl bilməlisən. Çünki bu dəqiqə uşaq cərrahisində olan xəstəliklərin 30%-dən çoxu sərhəd xəstəliklərdir, keçid xəstəliklərdir. Bu nədir? Elə patologiyalar var ki, o həm müalicəni, həm cərrahiyyəni bilmək tələb eləyir. Məsələn, acı qəbzdikləri götürüm. Xroniki qəbzdikləri bizdə uzun müddət, məsələn, 95-ci ildə mən baxdım, gördüm ki, bu xəstələr çox arada qalır. O vaxtdan biz uzun təcrübəmiz var. Bu sahədə istər onun inkişaf qüsurları, heçbir xəstəliyi olsun, istər anorektal qüsurlar olsun, istər adi funksional qəbzdiklər. Problem nədir?
pediatr müalicə tərəfini bilir, cərrah problemi bilmir. Cərrah cərrah problemi bilir, müalicəni bilmir. Bu ayrı-ayrılıqda bu sahədə işləyən adam gərək mütləq həm terapiyasını bilsin, həm cərrahisini. Eləcə də uşaq cərrahisini mən misal göstərim, bütün sahələri belədir. O bəs baxımdan onların vəhdət şəklində olmağı üçün necə işlər görülür? Uzun müddət ixtisaslaşmaq lazımdır, özündə işləmək lazımdır, daim kurslar getmək lazımdır. Bu günün özündə də biz daim ixtisaslaşırıq. Başqa cür mümkün deyil. Çünki tibb çox irəliləyir. Bu dəqiqə məsələn əvvəllər əgər bizə desəydilər ki, yeni doğmuşlarda endoskopi əməliyyatı, bu gün biz 3 millimetrlik alətlərlə əksər yeni doğmuşların əməliyyatlarını endoskopik eləyirik. Təbii ki, bu böyük nailiyyətdir. Uşaqlar üçün kəsiklər böyük travmadır. Bir var əməliyyat edirsən, xəstə bir həftə reabilitasiya olur, bir də var əməliyyat edirsən, səhərsi günü, ikinci gün uzaq evə buraxılır normal vəziyyətdə. Professor, bu uşaqların cərrahiyyəsi zamanı təbii ki, onlar oyaq olmurlar və müəyyən anesteziya vasitələrindən istifadə olunur. Bunlar uşaqların zehinlərinə, sağlamlıqlarına necə təsir edir? Bildiyim qədərilə hazırda innovativ yeni formulalar var, yeni dərman üsulları var. Biraz bu barədə danışardıq. Çünki əksəriyyət uşağı cərrahiyyə əməliyyatına götürmək lazımdır deyəndə məhz qorxur ki, bu yaşda uşağa mən necə verim o? Bilirsiniz, elmi bütün sahələr inkişaf edir. O cümlədən anestezioloji bu dəqiqə o dərəcədə inkişaf edir ki, bu dəqiqə elə preparatlar var onların. Təbii ki, istənilən dərmanın bu dəqiqə təsiri var. Amma minimal təsirli dərmanlar var bu dəqiqə biz yeni doğmuşlar üçün istifadə edirik. Təbii ki, onun əlavə təsiri var. Sonra anesteziyanın növləri üzərində çox işlər gedir. Məsələn, biz göbəkdən aşağı əməliyyatların heç birində əksəriyyətində demək olar ki, yeni doğmuşu ümumiyyətlə sedasiya eləmirik. Yüngül yuxu gətirici verilir, kaudal anesteziya deyilən bir hal var. Biz artıq, bilirsiniz, hər bir əməliyyatın anestezioloji xidmətinin özü də təkmilləşdirilib. Ona görə bu gün demək ki, 10 il bundan qabaq ki, dərman preparatlarından işləmir. Dərman preparatları yenidir, üsullar fərqlidir. Hər əməliyyatı texnikasına uyğun özünün anesteziyası var. Təbii ki, bu baxımdan qorxmaq lazım deyil ümumiyyətlə. Təbii ki, əgər əməliyyata göstəriş varsa, təbii ki, buna uyğun da anesteziya seçilməlidir. İxtisaslaşmış klinikada əgər bu əməliyyat olursa, uşaq cərrahi tərəfindən uşaq əməliyyat olursa problem olmayacaq. Hazırda Azərbaycanın genofondunda hansı dəyişiklikləri hiss edirsiniz bir cərrah kimi? Ümumiyyətlə, uzun illərdir fəaliyyət göstərirsiniz və elm inkişaf edir, amma dünyada inkişaf edir, yaxşı istiqamətə mi inkişaf edir, yoxsa bütün bu cihazlar, avadanlıqlar biraz bizə mənfi təsir göstərirmi? Məhz ümumilikdə xalqımızın genofondu, yeni gələn uşaqlar, istər psixoloji olsun, istər fiziki olsun, dəyişim hansı tərəfədir? Bu biraz çox aspektli sualdır və mürəkkəb sualdır. Amma onu qeyd edeyim ki, ümumiyyətlə mən həmişə mühazirələrimdə birinci uşaqlara onu qeyd edirəm ki, biz hamımız xoşbəxtik. Niyə xoşbəxtik? Çünki dünyaya qüsursuz gəlmişik. İnsan tək dünyaya qüsursuz gəlməklə özünü Allaha borçlu bilməlidir. Varlı bilməlidir. Əlbəttə bilməlidir. Çox bu böyük qiymətdir. Çünki son zamanlar bilirsiniz ki, yeni texnologiyaların böyük xeyri var bizə. İnkişafda, müxtəlif sahələrdə, amma əlavə təsirləri də var. Məsələn, əvvəllər biz rast gəldiyimiz qüsurlar indi bu dəqiqə 2 qat artıb. İnkişaf qüsurları. İstər anorektal nahiyəni, yəni düz bağırsağın inkişaf qüsurları olsun, istər qarın boşluğunun inkişaf qüsurları olsun, istər bağırsaq keçməz anadan gəlmə olsun və s. Çox qüsurlar var. Mən dedim, 150-dən çox bu dəqiqə aktual qüsurlar var ki, biz gündəlik həyatda rast gəlirik. Qüsurların sayı artıb. Gündəlik, professor? Gündəlik təbii, əlbəttə. Gündəlik uşaq cərrahiyyəsinin fəaliyyətinin 70% qədər məhz qüsurlarındandır. Neonatal cərrahiyyənin isə fəaliyyətinin 90%-dən çoxu inkişaf qüsurlardan. Çünki qüsurların əksəriyyəti yeni doğma dövründə rast gəlinir, amma elə qüsurlar var, o tədricən 3 yaşa qədər və planlı əməliyyat oluna bilən qüsurlar var, onlar biz daha gec müraciət edə bilərlər. Ümumiyyətlə, bu böyük problemdir. Amma digər tərəfdən də bugün elmin inkişafı, texnikanın inkişafı da qüsurların aşkarlanmasını artırıbdır. Təbii ki, belə elə qüsurlar onların diaqnostikası çox çətin idi bugün. Yəni, elm də alçatan olub. Bu baxımdan da biz qüsurların inkişafı. Amma ümumiyyətlə götürəndə təbii ki, inkişafın başqa tərəfi də var. Bugünkü uşaqların inkişafı, fiziki, zehni inkişafları daha güclüdür. Daha informasiya ilə bağlı, əlbəttə, o tərəflər də var. Bugün Əhliman Əmiraslanov çıxış eləyib Milli Məclisdə sessiya ilə bağlı və deyib ki, çox güman ki, bu virusların yayılması ilə bağlı, yoluxmaların artması ilə bağlı ölkəmizdə tam da epidemik vəziyyət stabil deyil.
Ümumiyyətlə bu qızılcanın artması, yoluxmaların artması, virusların həddinin artıq ölkəmizdə artması, bu uşaqların sağlamlığına sonradan pis təsir eləmə ehtimalı varmı? Və hətta cərrahi müdaxilələrə qədər gətirib çıxardacaq dəyişimlilər, mutasiyalar ola bilərmi? Bilirsiniz, ümumiyyətlə, bilirsiniz, qripdir, virus infeksiyaları müəyyən dövrlərdə epidemiyalar olur və mövsümü xarakter daşıyır. Mövsümün əlaqədar bəzi infeksiyalar, o cümlə qripin özündə bu dəqiqə qızılcanı da artıb. Əsas problemlərdən biri odur ki, virus infeksiyası bugün bizim əlimizdə olan yeganə silah peyvənddir. Vacib məsələdir ki, uşaqların vaxtında yəni, təqvim üzrə peyvəndlənməsi. Bu sahədə yəni, valideynlərin bəziləri bizə də çox müraciət edir, çəkinirlər. Əgər mütləq əsgər əks göstəriş yoxsa mütləq peyvənd olmalıdır ki, biz virusların qarşısını alaq. Birinci məsələ bu. İkinci, təbii ki, əgər virus infeksiyası varsa, vaxtında həkimə müraciət eləmək lazımdır. Çünki indi ağır gedişli infeksiyalar çoxdur. Bəzi hallarda, məsələn, qızılcadan sonra pneumoniya fonunda destruksiyalar əmələ gəlir bilicəyərdə. Onlar artıq cərrahi stadiyaya çatır. Amma çox az hallarda olur. Bugün bizim, yenə deyirəm, elm də yanaşı tibdə inkişaf eləyib, dərman təsisatı da istər-istəməz yüksək səviyyədə də ona görə sadəcə valideynlərin üzərinə o düşür ki, təqvim üzrə uşaqların peyvənd elətsinlər və vaxtında həkimə müraciət, əgər xəstələnibsə müraciət eləsinlər. Bütün dünyada, xüsusən də cərrahi müdaxilələrdə beynəlxalq qəbul olunmuş beynəlxalq standartlar var, hansılara ki, qızıl qaydalar deyilir və həkimlər buna riayət eləyir. Ölkəmizdə onların adaptasiyası qəbul olunandırmı, yoxsa müəyyən çətinliklər yaradılırmı sizlərdə? Biz, mən açıq, Azərbaycan Uşaq Cərrahiyyəsi Assosiasiyası olaraq böyük bir missiya qoymuşuq qarşımıza ki, biz standartlaşdırıcı işləyib hazırlayaq. Hər bir regionun müəyyən, bilirsiniz, bugün tədris cərrahi klinikasında biz çalışırıq, hər cür şəraitimiz var. Neonatal dövrdə, yeni doğma dövründə belə endoskopik əməliyyatlar eləyirik. Biz onu hər hansı bir regionda işləyən, təcili əməliyyat tələb eləyən hallarda həmin həkimdən tələb eləyə bilmərik. Ona görə burada biraz çətinliklərimiz var. Bu olmasın deyə biz artıq assosiasiya olaraq qərara gəlmişik. Kafedra olaraq biz işləyirdik bunların üzərində, amma assosiasiya üzrə daha çox biz bütün mərkəzləri birləşdirmə imkanımız olduğuna görə artıq biz müxtəlif patologiya standartları deməzdim. Standartlar biraz düz gəlmir. Hər bir patologiya üçün uyğun biz tövsiyələri verməliyik. Yəni, alqoritm formasında əlbəttə ki, alqoritm üçün hansı şəraitdə necə olmalıdır. Artıq bunların üzərində işləyirik, təbii ki, yaxın, yəqin ki, bu ilin sonuna qədər nəşr halında olacaq, yoxsa video formada? Ayrı-ayrı nəşr formasında biz onların müzakirələrdən sonra müəyyən patologiyaları artıq çıxartmışıq müzakirəyə. Bu uzun işdir, yenə deyirəm, uşaq cərrahisinin patologiyaları çoxdur. Professor, eyni zamanda həm cərrahi fəaliyyətiniz var, assosiasiyada sosial fəaliyyətiniz var və kifayət qədər sayda dərsliklərin müəllifisiniz. Necə çatdırırsınız? Bu birinci, nədir? Bunun bu nizamdırmı, intizamdırmı? Bilirsiniz, Azərbaycanda və başqa ölkələrdən fərq bu. Yaxınlarda biz, bildiniz ki, Ulu Öndərin 100 ilində həsr olunmuş oktyabr ayında səhiyyə dekadası oldu. Biz Özbəkistan regionlarında əməliyyat elədik. Orada səhiyyə nazirimiz cənab Teymur Musayevin özü də bilavasitə iştirakı ilə özü nəzarət elədi tam. Və orada mən regionlarda gördüm, Özbəkistan kimi ölkədə 20 kafedra var uşaq cərrahisi. 20 tibb universiteti var, 20 kafedrası var uşaq cərrahisi. Amma Azərbaycanda yeganə bir kafedradır və kafedra müdürü kimi də belə assosiasiyadan belə, bu bir missiyadır. Bunu eləmək lazımdır. Təbii ki, gələcək nəsillər üçün çox vacibdir. O baxımdan təbii ki, bu da bir missiyadır və o da, yenə deyirəm, bu xoşbəxtçilik, əgər bizə qismət olursa, biz onu eləməliyik. Onu dərk eləmək lazımdır, təbii ki. Ümumiyyətlə, görəsi işlər çoxdur. Təbii ki, bunun üçün də əsas peşəkar komanda olmalıdır. Şükür olsun, yeni nəsil yetişir, bizim kadrlarımız var, istiqamətdə. Təbii ki, işlərimiz var, eləyəcəyik də, davam da eləyəcəyik. Tədris cərrahiyyə klinikasında həm tələbələr öz biliklərini alırlar, həm rezidentlər təcrübə toplayırlar. Yanaşmaların necədir tibbə, elmə, yeni nəslin? Bir kafedra müdürü kimi yetişdirdiyiniz həmin tələbələrdən, rezidentlərdən razısızmı? Yoxsa yeni nəsil daha asan bilim, çox bilim, təcrübə toplayım kimi düşünür? Ümumiyyətlə, həmişəki kimidir. Hər cür var bir sənə. Amma sadəcə olaraq cavanlara gərək bizi yol açıq və həvəsləndirək. Həvəsləndirəndə, çünki tibb universitetində bilirsiniz, həmişə yüksək balından qəbul olmuş uşaqlarda bunların hamısının biliyi və savabı var. Savabı varsa, sadəcə olaraq istiqamətləndirmək lazımdır. Yaxşı gənclərimiz var, perspektivli gənclərimiz var. Xaricə gedənlərimiz də çoxdur bizim artıq qutarıb gedənlərimiz də var. Təbii ki, mən
gələcək nəsili üçün ümidlərim çoxdur deyəcəm. Əslində həmişə əvvəlki nəsil sonrakı nəsildən narazı olub. Amma son zaman qonaq olan əksər professorlar daha ümidli baxır. Düşünürəm ki, sizin nəsil daha pozitivdir, nəinki sizdən öncəki nəsil. Bilirsiniz, biraz dünyaya çıxdıqca müəyyən şeylər var da. Məsələn, əvvəllər ədəbiyyat da bizə əl çatan deyildi. İnformasiya əl çatan deyil. Bugün əl çatandır və gənclər bundan istifadə edir və doğrudan da bilirli uşaqlarımızdan gələcəyə sözün həqiqi mənasında çox ümidlə baxıram. Azərbaycan Uşaq Cərrahları Assosiasiyası kifayət qədər gördüyü işlərlə təbii ki, göz önündədir və üzvləriniz də çox güman ki, xarici konferanslarda da mütəmadi olaraq inkişaf eləyir və bir bilik mübadiləsi yaşayırsınız. Bəs xaricdə olan mütəxəssislərin ölkəmizə gətirilməsi, burada onların kurslarının təşkil olunmasını planlayırsınız mı? Allah qoysa, may ayında biz 17-19 may tarixləri üçün artıq mən müraciət eləmişim universitetdə həm assosiasiya olaraq, bu yaxınlarda Səhiyyə Nazirliyinə də müraciətimiz olacaq. Planlayırıq böyük bir Azərbaycan Uşaq Cərrahiyyəsi günləri altında. Çünki burada pediatrik aspektlərə də biz baxacaq, cərrahi aspektlərə də. Artıq düzü dünyadan da mən heç belə gözləməzdim. Bizə gəlmək, maraqlanan insanlar, böyük alimlər çoxdur. 3 gündür mən rəsmi müraciət eləmişəm, artıq bugün saydım, 65 məruzə üçün müraciət var. Yaxın postsovet ölkələrindən də çoxdur, qardaş Türkiyədən var, Avropanın bir neçə ölkəsindən var. Təbii ki, bu hesab edirəm ki, bu Azərbaycan Uşaq Cərrahiyyəsi günlərini biz davamlı həll eləyəcəyik və o böyük bizə perspektiv. Bundan başqa təbii ki, bizim Avropa Uşaq Cərrahları Assosiasiyasından da əlaqələrimiz var, konferanslarında daimi əməkdaşlarımız ilə özüm də iştirak edirəm. Böyük Rusiya Uşaq Cərrahları Cəmiyyətinin daimi olaraq forumları, artıq bu 9-cu forum oldu, orada bütün ölkələrdən orada da gəlirlər və çox mövzular biz müzakirə edirik. Davamlı olaraq Orta Asiya'dan da davamlı işlərimiz var. Türkiyə qardaşlarımızla bizim davamlı işlərimiz var. Müxtəlif patologiyalar üzrə simpozimlər keçirilir. Təbii ki, bu dəqiqə elm ancaq qarşılıqlı əlaqələrlə inkişaf edə bilər. Və beynəlxalq standartlar. Əlbəttə. Bəs regionlarımızda bayaqları qısaca dediniz ki, təbii ki, paytaxtda olan avadanlıqlar, paytaxtda olan şərait orada yoxdur. Onlar üçün xüsusi qaydalar hazırlanır. Amma regionda olan mütəxəssislərimiz, onların ümumiyyətlə problemləri nədir, onların sizə müraciətləri olurmu, üzvlüyə onların qəbul olunması prosesini daha da genişləndirirsinizmi? Təbii ki, bizim regionlarda, bilirsiniz, cərrahiyyədən fərqli olaraq uşaq cərrahiyyə mərkəzləri regionlarımızda çox azdır və zonalar üzrədir. Məsələn, bizim Gəncə üzrə, Qazax Gəncə zonasına qədər o üzrə bir uşaq cərrahlarımız var. Bərdədə Qarabağ zonası üzrə uşaq cərrahiyyə şöbəsi var. Göyçayda bizim şöbəmiz var. Şəkidə uşaq cərrahiyyəsi şöbəmiz var. Zakadalada işləyən uşaq cərrahlarımız var. Yəni, uşaq cərrahı sayca regionlarda bir o qədər də çox deyil. Amma var. Təbii ki, orada indi son vaxtlar səhiyyənin inkişafına nə qədər avadanlıqlar verilib. Amma bunların üzərində ixtisaslaşması, köhnə kadrlar var ki, onlar da biraz istər-istəməz müəyyən şeylərə adaptasiya çətindir. Hamısı demək olar ki, regionlarda olan bizim əməkdaşlarla hamısından biri ilə biz çalışırıq. Assosiasiyanın üzvləridirlər. Təbii ki, orada da perspektivli uşaqlarımız çoxdur. Professor, bu yeni avadanlıqlara həkimlərin alışdırılması prosesi necə baş verir? Təbii ki, ancaq kurslar hesabına, seminarlar hesabına. Azərbaycanda mövcud olan, ən çox əməliyyata uğrayan, belə deyək də, hansı xəstəliklərdir və hazırda ən çox hansı əməliyyatları icra edirsiniz? Biz uşaq cərrahisinə aid demək olar ki, bütün əməliyyatları, döş qəfəsi əməliyyatları, qarın boşluğu əməliyyatları, yumşaq toxumanın müxtəlif törəmələri olur. Təbii ki, bunlar da bizə aiddir. Bədxəsəli işlərdən söhbət getmir. Bədxəsələr üçün bizim mərkəzimiz var. Neonatal cərrahiyyə. Artıq bizim tədris cərrahiyyə klinikasında bunun üçün çox mümkün şərait var. Bizim uduşumuz nədir? Xüsusilə neonatal cərrahiyyə üçün bizdə həm klinikologiyamız var, həm neonatal reanimasiyamız var, həm uşaq cərrahiyyə xidməti. Bizdə özəl sektorda var, bəzi yerlərdə var, amma hər bir sahə üzrə mütəxəssis sayı o dərəcədə deyil. Bilirsiniz, doğum evləri ümumiyyətlə bölünür birinci səviyyə, ikinci, üçüncü səviyyə və dördüncü səviyyə. Birinci səviyyə odur ki, oradan ancaq fizioloji doğuşlar olur. İkinci səviyyədə fizioloji doğuşla yanaşı reanimasyon xidmətləri olur. Üçüncü səviyyə odur, orada cərrahi xidmət də olsun.
Dördüncü de artık uşak kardiyo, yeni neonatal kardiyo cerrahi meselesi durur. Bizim bu dakika klinika demek olar ki 3-4. Seviyyədə klinika, çünkü de hatta neonatal bəzən kardiyo cerrahi ameliyatlar da olunur. Çünkü onu bizim kardiyo cerrahlarımız eləyir. Ama yeni doğmuşlarda o əsasən əksəriyyəti, bizdə elə qüsurlar var ki, onlar niyə vacibdir bütün ixtisasların bir yerdə olmağı? Onlar hələ bətin daxili mütləq nəzarətdə olmalıdır və hətta bətin daxili yardımlar olmalıdır. Biz bu dəqiqə ginekologlarla çox tandemdə işləyirik və elə qüsurlar var. Məsələn, gastroşiz deyilən patologiya var. Elə uşaqlarda ana bətində, döldə, bağırsaqlar göbəkdən çöldə olur. Qarın ön divarındakı defektdən. Bu, elə bil, döryanım ayının içərisində özlüyünə görə döryanım ayı istərsə, məsələn, peritoneum məhlul oldu, fizioloji deyil, orada bağırsağın qanlaşması, bitişmələrin əmələ gəlməsi, müxtəlif fəsasılma ehtimalı var. Bu olmasın deyə bizim ginekologlar onun bətin daxili dövründə hətta lazım olan ultrasəsin altında aminon mayesinin dəyişdirilməsi aparılır və artıq planlı doğuşlarla biz bilirik ki, bu nə vaxt olacaq, doğuş vaxtı əməliyyat otağında artıq İstər neonatoloji, istər cərrahi briqada hazır olur və doğulan kimi də biz əməliyyatlara cür eləyirik. Əvvəllər, məsələn, qastroşizdən ölüm çox idi. Niyə çox idi? Çünki bu doğulurdu regionda, kənar xəstəxanada. Bu xəstəxananın özünün təxliyəsi böyük bir problemdir. Təcəvvür eləyin, biz elə eləməliyik ki, temperaturu düşməsin uşağın bədəninin, bağırsaqlar çöldədir. Sonra sterilliyi təmin eləməliyik. Onu çatdırılmaq üçün. Təbii ki, amma bir var ki, qüsurlar, eləcə də ağciyər, diafragma yırtıqları. Ameliyyat uğrunda diagnoz qoyulur və doğulan kimi də artıq bunlar tənəffüs çatışmazdan doğulur belə uşaqlar və vəziyyəti qiymətləndirir. Qısa hazırlıqdan sonra yerində cəməliyyat edirik, təbii ki, nəticələrimiz yaxşı olacaq. Ümumiyyətlə, qarın boşluğunun varsa keçməzlikləri də bu tip qüsurlardan da ki, bədən daxili yardım tələb edir. Məsələn, varsa keçməzliklə olan uşaqlar, elə uşaqlar çox olur bizdə atreziya ilə. Bu, burada belə hamilələrdə əsas əlamətlərdən biri döliyanın mayenin miqdarının çox olmasıdır. Döliyanın mayenin miqdarı artdığına görə birazdan döliyanın mayı su açır, açılır, axır. Döliyanın mayenin axması nəticəsində artıq məcbur biz təcili bu götürsünlər, ginekologlar bunu keysəriyyə əməliyyatına ya doğuşaq. Təbii ki, elə uşaqlar doğulur az çəkili. Amma bizim mühitdə ginekologlarımız döliyanın mayenin miqdarını azaldaraq onu hamilənin son həftəsinə qədər çatdırır. Bir var uşaq doğula kilo yarım, 1500 qram. Bir də var doğula 3 kilo 600 qram. Təbii ki, bunun əməliyyatında da anesteziyasında risklərimiz azalır. Bu baxımdan neonatal əməliyyatlarımızı eləyirik. Yoğun bağırsaq inkişaf qüsurları. Bizdə 95-ci ildən yenə deyirəm, iç buruq xəstəliyi deyilən ağır patologiyadır. Əksər yerlərdə, məsələn, biz regionlarda əksər yerdə əgər bu əməliyyat olunursa belə, əslində o mərkəzlərdə olmalıdır. Məcburən elə uşaqlarda sərbəst nəfəs sifrazı olmur və onlar imalələrlə bayrə gedir. Vəziyyət pişləşəndə təbii ki, etaplı məcburən regionlarda birbaşa əməliyyat eləmədiklərinə görə bağırsaq stoması qoyası olurlar. 3 etaplı əməliyyata ehtiyac olur. Təbii ki, son vaxtlar bizim çox yaxşı nəticələrimiz var. O xəstələrin demək olar ki, hamısını bir momentdə əməliyyat eləyirik, sağalma olur. Sonra düz bağırsağın anadan gəlmə inkişaf qüsurları, anusun olmamasından, atreziyalarından çox xəstələrimiz olur. Sabah bu qüsurlar artıbdır. Yadıma gəlir, qohumlarımızdan birində var idi, kənarından yırtıq eləyib bağırsağı çıxartmışdılar. Amma bəli, stoma, sonra ona stoma deyildi. Yaşamadı. Təbii ki, yox, o qüsurlar bu dəqiqə korreksiya olur və nəticələrimiz olduqca ürək açandı. Çox ciddi şəkildə qüsurla doğulmuş uşaqları həyata bağlaya bilirsiniz. Bu da təbii ki, elmin texnikanın inkişafıdır. Əsas böyük şərtlərdən biri odur. Məsələn, yaxınlarda bizdə bir uşaq doğulmuşdu, amma büzdüm nahiyəsinin teratoması deyilən bir patologiya var. Elə bilir ki, şişdir o, büzdüm nahiyəsindən peritoneum arxa sahəyə qarına qədər keçən böyük törəmədir. Təsəvvür edin, 3 kilo çöldən görünür o. Məsələn, bizdə məsələn, onların şəkillərini göstərsəm, doğrudan biraz şey deyil, auditoriya üçün deyil, bu auditoriya üçün. Məsələn, o uşaq doğuldu, bizdə keysəriyyə ilə doğulsa belə onun kistoz hissəsi məcburən zədələndi, həddən artıq böyük idi. Təsəvvür eləyin, doğularkən 3 kilo, 600 kilogram şəkisi var idi uşağın, biz uşaqdan 1 kilo, 300 gram şiş çıxartdıq. 2 saatdir uşaq idi, əməliyyat elədi, anesteziyası da yüksək səviyyədə keçdi, 7-ci gün evə bıraxdı, çıxdı, getdi. Təbii ki, bu tək cərrahın nailiyyəti deyil, bu ümumiyyətlə uşaq cərrahiyyəsi, neonatal cərrahiyyə, briqada şəkilində kollektiv işi tələb eləyir. O şiş, o uşaqda əlbəttə yaranmış. Sonra bu gün dünya təbabətində elə qüsurlar var ki, korreksiya olmayan qüsurlardır. O qüsurlardan doğulan döl. Gələcəkdə ömür boyu, hətta biz etaplı əməliyyat eləsək belə nəsə şikəslik qalır, problem qalır. Elə hallarda, məsələn, bizim klinikanın üstünlükləri nədir? Ginekologlar nəzarətdə saxlayır bunları.
protokola uyğun olarak eğer bu gelecekdə eybəcərlik kalacaksa ve onun yaşama şansı yox dərəcəsindəsə valideynə izah olunur. Eğer 24 həftəyə qədərsə biz hamiləliyi poza bilərik. Çünkü bu bir ailənin elə qüsurları var ki, ailənin ömrü bədbəxt olmasıdır. Profesör, bəs regionlarda qüsurla uşaq dünyaya gəlibsə, valideyn səhlənkarlıq edib, uzaya getməyibsə və bilinməyibsə, o uşaqların tədris cərrahiyyə klinikasına gətirilməsi prosesi necə olur? Onlar, bilirsiniz, ümumiyyətlə təxliyənin qaydası var. Təxliyə xüsusi neonatal küvezlə və süni tənəfüs aparatına zənginləş təchiz olunmuş reanimobilləri var. Təcrübədən belə hallarda və hər bir patologiyanın özünün təxliyə qaydası var. Ona uyğun olaraq mütləq həkim neonatoloq ya neonatal reanimatoloq varsa onun nəzarətindən transportirovka olunmalıdır. Bütün şərtlər əməli olunur, elə xəstələrimiz olur. Amma bugün yenə deyirəm, elm inkişaf edib, əksər demək olar, çox az faizlərdə olur ki, hamiləliyin sonunda bilərlər qüsur var. Əksər hallarda vaxtında qüsurlar diaqnozu qoyulur, təbii ki, qoyulur artıq elə hamilələr artıq vaxtında müraciət edilir doğuşdan əvvəl. Çox qəribədir, elm və texnika inkişaf elədikcə, elə bil ki, uşaqlarda mövcud olan qüsurlar və xəstəliklər də gəlizləşməyə başlayır. Elə bil ki, biz nə qədər inkişaf eləsək, xəstəliklər də bizlə bərabər o qədər inkişaf eləyir və insan zehni daha aliyə, daha yüksəyə, daha mükəmmələ doğru irəliyir. Beynəlxalq konferanslarda olursunuz, müxtəlif yeniliklərlə tanış olursunuz. Bilmək istəyərdim, ən son uşaq cərrahiyyəsi sahəsində hansı yenilik sizdə xoş mənada təəccüb oyatdı? Ümumiyyətlə, bu dəqiqə artıq uşaqlarda, biz endo cərrahiyyə dedim, yeni inkişaf sahəsidir, artıq yeni deyil, uzun müddətdir. Əvvəllər yeni doğmuşlarda endoskopik əməliyyatlar üçün ək göstərişdən biri yenidə olmaydı. Bugün demək olar ki, elm texnikaların inkişafına əlaqədar olaraq o qədər xırda alətlərimiz var, anestoloji təhsilatımız yüksəldi, artıq o əks göstərişlər aradan götürülüb. Biz əvvəllər bir portlu cərrahiyyədən istifadə çox portlu cərrahiyyədən istifadə olunurdu. Bugün müəyyən klinikalarda artıq başlayıblar tək portlu, yəni bir deşikdən bir neçə alətlə istifadə eləməklə. Bu yeni bir sahədir. Artıq uşaq cərrahiyyəsində, böyük cərrahiyyəsində çoxdan istifadə olunur. Müəyyən əməliyyatlar artıq bu variantda əməliyyat olunur. Amma ən böyük yenilik bugün bizim robot cərrahiyyəsidir. Artıq bu uşaq cərrahiyyəsində neonatal cərrahiyyə belə artıq sirayət eləyib. Təsvirlər olsun ki, bugün bizdə hələ Da Vinci aparatı o dərəcə heç bir uşaq klinikasında yoxdur. Biz ümid eləyirik ki, nə vaxtsa buna da nail olacaq. Bu bizim perspektivdə, çünki bu çox bahalı bir abadanlıqdır, o baxımdan biraz böyük problemdir. Və aparatın xüsusiyyətlərindən danışaq. O nəyə görə o aparatlar o elədi ki, vacibdir ölkəmizdə. O aparatlar ümumiyyətlə elədi ki, onlar məsafədən də belə əməliyyatlar icra eləmək mümkündür. Artıq yəni, bu bizim bir çox xəbərlərdə verdiyimiz həkim başqa yerdə yerləşib, əlləri vasitəsilə tamam rayonda olan bir uşağı müayinə eləyə bilərsiniz. Bu dəqiqə inkişaf eləyən sahələrdən biri bizim, yenə dedim, bətən daxili biz diaqnoz qoyuruq, döl cərrahiyyəsi, bətən daxili əməliyyatların icra olunmasıdır. Elə qüsurlar var ki, artıq müəyyənləşdirib ki, onların bətən daxili əməliyyatı icra elədikdə, doğduğundan sonra birinci uşaq artıq qüsursuz dünyaya gəldi, bu valideyn üçün də müəyyən qədər psixoloji travma. Yəni, profesor, alanın dörd qarnında olarkən müdaxilə edirsiniz. Müdaxilə olunan əməliyyatlar bu dünyada artıq olunur. Çox klinikaları var, müəyyən əməliyyatlar. Düzdür, bu tam bütün patologiyalar öz həllini tapmayıb. Bayaqlar dediyim teratomanı artıq belə icra eləmək olar. Sonra onlara beyin dəbəlikləri var. Bunların artıq bətnin daxili korreksiyası mümkündür. Bayaqlar sizə dedim diafragmal yırtıqlar, uşaqlar ağır tənəffüs çatışmazlığından doğulur və elə uşaqlarda ağciyərin hipoplaziyası vəziyyəti olur. Elə variantlar var. Artıq bətnin daxili bilirik ki, biz proqnoz veririk ki, bu qüsurlar doğulduqdan sonra korreksiya olsa belə bunun ölüm şansı çoxdur. Məsələn, diafragma yırtıqların özün elədir, ciyər inkişaf dərəcəsindən çox şey asılıdır. Artıq onlara artıq bətin daxili müdaxilələr var. Düzdür, bunlar hələ tam standartlara oturulmayıb, əlihdarları da çoxdur, amma bu sahədə işlər gedir. Bu da bir elmin nailiyyətidir. Bizim klinikada yenə dedim, artıq döldə bəzi manipulyasiyalar, müəyyə əməliyyatları demirəm, dölyanın mayın dəyişdirilməsidir, bayaq ki, patologiya dedim, kastrasizistə, bağırsaq keçməzində döl mayın, yan mayın həcminin azaldılması manipulyasiyasıdır. Döllərdə bəzən ehtiyac olur, əvəz edici qan köçürmə aparılır. Təbii ki, bunlar artıq olur. Amma böyük əməliyyatlar təbii ki, mən hesab edirəm ki, perinatal cərrahiyyə üçün də bir qapı açılacaq. Gələcəkdə bizim o sahədə işlərimiz olacaq inşallah.
Ümumiyyətlə, hazırda dünyada belə biraz deyim ki, sağlam ağlı tərpənmiş cəmiyyətlər yaranır və orada cinsiyyət dəyişmə bumu var. Yəni, quz uşaqları deyir ki, mən oğlanam, valideynlər də, dövlət də onları dəstəkləyir və deyir ki, hə, cinsiyyəti dəyişmək və eyni zamanda da dövlət də dəstəkləyir, valideyn də bir söz deyə bilmir, kifayət qədər bu qədər belə xəbərlər veririk. Ümumiyyətlə, bir orqanizmin, xüsusilə də uşağın cinsiyyətinə müdaxilə eləyəndə ona nə zərərlər olur? Bu, hansı patologiyaları yaradır? Bilirsiniz, cinsiyyətin dəyişdirilməsi bizim qanunlarda yoxdur və bizdə demək olar ki, bizim ölkədə mən bilən bu tətbiq olunmur. Amma başqa bir şey var. Biz inkişaf qüsurlarından biri də hermafrodizm deyilən iki cinsilik. Onun müxtəlif variantları var, mən üzərində dayanmayacağım. Təbii ki, belə hallarda belə uşaqlar çoxdur, biz əməliyyatları icra eləyirik məcburən. Uşaq seçir, yoxsa valideyn seçir qız olsun, yoxsa olan? Burada birinci biz o xəstələr mütləq endokrinoloqların konsultasiya edirik. Və orada artıq biz cins məsələsi nə olacaq, odur. İkinci, vacib məsələ biz hansı orqanların qadın saxlanması məsələsi böyük bir ciddi məsələdir. Sonra nisbətən böyük yaşlarda mütləq psixoloqla bu xəstələrin işləməsi var. Və bugünkü gün əslində elə ölkələr var ki, orada elə qərar veriblər ki, bəzən hermafrodizmləri saxlayırlar. Əgər endokrin pozunluq vermirsə, təbii ki, onlarda ən ciddi məsələ endokrin pozunluqdur. Elə hallarda artıq uşaq yetişkən yaşa çatanda özü qərar verir. Amma bizdə o formada tənzimlənmir. Təbii ki, ümumi konsilium eləyirik, burada valideynin qərarı da önəmlidir. Amma təbii ki, nəzərə alınmalıdır bu daha çox hansı genetik hansı cinsdəndir və biz əməliyyatdan sonra nə alacaq? Bunlar böyük şərtlərdir. Yəni, hansı cinsdən olursunuzsa olun, mən deyirəm ki, insan olmağı bacarın. Profesor, izləyicilərimizə, Səhiyyə televiziyasına ürək sözləriniz varsa və yaxud da məhz uşaq cərrahiyyəsi ilə mənim toxunmadığım, amma sizin mütləq vurğulamaq istədiyiniz bir məqam varsa, siz eşidək. Ümumiyyətlə, əvvəldən də qeyd elədiyim kimi sizin işinizə ağır-ağır misiyadır. Təbii ki, ixtisaslı həkimləri, öz sahəsində sözünü demiş adamları çıxarıb, efirdə marifləndirmək çox vacibdir, əhali üçün də mənim. Bunun ehtiyacı var, mən kütlə içərisində də görürəm, əhalinin buna ehtiyacı var. Uşaq cərrahisi ilə əsas valideynlərə tövsiyəm odur ki, bizim çox rast gəldiyimiz ən böyük bizim ağırlı yerlərimiz odur ki, fəsaslar da ən çox onda olur. Uşaqları böyük cərrahiyyəsi, qeyri-profil adamlar da bu dəqiqə əməliyyat edir. Uşaqlarınızı uşaq cərrahına əmanət edin. Bu böyük vacib məsələlərdən bilirsiniz, uşaqlarda kəsiklər də uşaq cərrahisində fərqlidir. Astromatik kəsiklər də, açıq əməliyyatlarda belə. Böyük cərrahisində öz xüsusiyyətləri var. Bu baxımdan mən hesab edirəm ki, uşaq cərrahları uşaqlarla, böyük cərrahları böyüklərlə məşğul olmalıdır. Bu vacib məsələlərdən biridir. Ümumiyyətlə, əgər uşaqda cərrahi patologiya varsa, mütləq vaxtında müraciət etmək lazımdır. Vacib. Elə qüsurlar var, onlar vaxtında korreksiya olanda nəticələr yaxşı olur. Məsələn, kriptarxizm, xayanın yeməməsi məsələsi var. Onun abdominal kriptarxizm olur, xaya qarın boşluğunda qalır, bunun öz cərrahi müdaxilə həddi var və bunlar ancaq bir mənalı olaraq endoskopik əməliyyat olmalıdır. Bəzi yerlərdə bu olur, geniş kəsdə açıq əməliyyat edirlər. Təbii ki, abdominal kriptarxizmin, qarında olan xayaların açıq əməliyyat eləməsi xayanı itirmək deməkdir. Və 6 ayına qədər, ən gecikmiş dövrdə bir yaş keçməməlidir uşaqlar. Qasıq kanalında qalmış bunu xayalar. Bunu pediatr müəyyən edə bilir mi bu təbii xəstəliyi? Təbii ki, əslində xaya yerində yoxdursa, təbii ki, pediatr sadəcə patologiyanı biləndən sonra formasını aydınlaşdırmaq vacib deyil, mütləq yönətməlidir cərrah. Siz hər bir patologiyanın son sözünü qısa sahibi deməlidir. Bəli. Məsələn, qasıq kanalında sözünün əməliyyat vaxtı var, kanaldan kənardadırsa onun öz əməliyyat vaxtı var. O vaxtları biz keçirdəndən sonra artıq bəzən əməliyyatda da heç effekt olmur. Eləcə də digər sahələr, digər qüsurlar və digər cərrah xəstələr. Çox təşəkkür edirəm professor gəldiyiniz üçün. Var olun. Mən isə xatırladım ki, qonağımız endoskopik cərrah, tibb bilimləri doktoru, professor, Azərbaycan Tibb Universitetinin Uşaq Cərrahiyyə Kafedrasının müdürü, Azərbaycan Uşaq Cərrahlar Assosiasiyasının sədri, əməkdar həkim professor Ramiz Buluxov idi. Professorun dediyi kimi uşaqlarınızı mütəxəssislərə etibar eləyin və uşaq cərrahlarına lazım olduqda
ertelemeden gidin. Çünkü her zamanında müdaxilə sizin evladınızın daha yaxşı, daha sağlam yaşamağı demektir. Özünüzü ve doğmalarınızı koruyun. Sağ olun, sağlam kalın.